Azərbaycan jurnalistikasının görkəmli siması Professor Şirməmməd Hüseynov vəfat edib. Tədqiqatçı alim bugün 94 yaşında dünyasını dəyişib. Mərhumla vida mərasimi sabah Bakı Dövlət Universitetində keçiriləcək. Qeyd edək ki, Şirməmməd Hüseynov 1924-cü ildə Şəkidə anadan olub. 1941-1943-cü illərdə 2 illik müəllimlər institutunun fizika-riyaziyyat fakültəsində 1945-1950-ci illərdə o vaxt ki, Azərbaycan Dövlət Universitetində filologiya-jurnalistika şöbəsində 1950-1954-cü illərdə Lomonosov adına Moskva Dövlət Universitetinin Jurnalistika Fakültəsinin aspirantura şöbəsində təhsil alıb. 1954-cü ildə Moskva Dövlət Universiteti Jurnalistika Fakültəsində namizədlik dissertasiyası müdafiə edib. 1954-1961-ci illərdə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin Jurnalistika Kafedrasının müəllimi, dosent vəzifələrində çalışıb. 1962-1969-cu illərdə həmin fakültənin dekan müavini olub. 1961-71-ci illərdə Bakı Dövlət Universitetinin Jurnalistikanın Nəzəriyyə və Təcrübə Kafedrasının dosenti, 71-76-cı illərdə Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin dekanı, 71-88-ci illərdə həmin universitetin Mətbuat Tarixi Kafedrasının dosenti, 76-88-ci illərdə həmin kafedranın müdürü vəzifələrində işləyib. 1988-ci ildən kafedranın professoruydu. Allah rəhmət eləsin.